Bu gün hamının bir sevinci var. Bu gün əlamətdar bir gündür. Təbii ki, 27 ildən sonra Azərbaycanın dilbər cülşələlərindən olan Kəlbəcər rayonu Azərbaycana təhvil verildi və Azərbaycan ordusu artıq Kəlbəcər rayonuna yerləşdi. Təbii, Azərbaycan ordusunun Kəlbəcər rayonuna yerləşməsi eyni zamanda bizim hərbi-siyasi uğurumuz kimi dəyərləndirilir. Təfərruatlar isə həmkarım İlqar Miçayloğlu ilə Müzakirə edəcəm. İlqar hər vaxtın xeyir olsun. Hoş gördük. Hər vaxtınız xeyir, xoş gəlmisiniz. İlqar 44 günlük Vətən müharibəsindən sonra yenidən səni studiyada görmək çox böyük e, xoşbəxtlikdir mənim üçün. E, i̇lqar e, az öncə də məmurladım hərbi siyasəti uğur deyə. E, vətən müharibəsində bir danə e, bir danə patron belə atılmadan Kəlbəcər kimi strategiyə əhəmiyyətə malik bir rayonun Azərbaycanə təhvil verilməsi şəkillərini öyrənmək istəyirəm. Çox vacib bir addımdır. İş orasındadır ki, mən həqiqətən də ali baş komandana, orduya xüsusi çox sağol deməyə lazımdır və deyirik də ən sadə sonuna görə ki, biz Kəlbəcər qədər çətin coğrafi ərazisi olan bir istiqamətdə döyüşlərin getməsi biz üçün çox böyük problemlər yarada bilərdi itki nöqteyi nəzərindən. Hətta ağdamla belə fərqə qoymaq olar. Ağdamda məsələn özüm də yadımda görmüş növbə təsvirlərinin hamısı düz yer idi və orada küllü miqdarda mina sahələri, müdafiə sistemləri, xəttlər, tank əleyhinə yerlər bir sözlə keçilməz bir istiqamət yaratmışlar və bütün bunların hamısı düşmən niyə görə eləyir? O bilir ki, biz alacağıq bu əraziləri, amma mümkün qədər çox Azərbaycanlı qırmaq lazımdır. Buların əsas tapşırığı o idi. Eyniylə də Kəlbəcər. Hətta bu təsvirlərə baxanda belə bu toğana istiqamətidir, amma bununla belə hətta toğana istiqamətinə baxanda belə başa düşmək olur ki, bu meşə dağ ərazisində döyüşü aparmaq Həqiqətən artıq çətindir. Müharibənin ilk günlərində həmin istiqamətdə idim və bəs Murov istiqamətində bizim döyüşçülərimiz orada əməliyyatlar aparanda nə qədər böyük çətinliklər yaşadığının şahidi olmusam. Çox çətin idi. Plus ə, elementar bir şeyə götürük. Mən hətta ən sadə bir şey deyəcəm sənə. Meşə dağ massivində hətta düşmənin istifadə etdiyi o mina atanlar yerə çatmamış, ağaca dəyib partlayanda artıq qəlpələr sənin başının üstündə olur. Və sən artıq yerə uzanmaqla özünü qoruya da bilməzsən və təsəvvür edin düşmən həmin o minatanlardan o qədər istifadə eləsəydi, bizim nə qədər itkimiz ola bilərdi. Bunun qarşısı alındı. Digər tərəfdən biz birinci Qarabağ müharibəsindən belə yadımızdadır ki, istənilən yüksəklik orada özü artıq bir mövqeydir. Orda heç də eləmək lazım deyil. Yalnız və yalnız o mövqeyə çıxıb dayanmaq lazımdır. Və 2-3, 5 nəfərlik maksimum düşmənin pulümotlarla silahlanmış qrupu Həmin o yüksəkliklərdə oturub bizim üçün çox güclü problemlər yarada bilərdi. Hətta düşmən özü həmin istiqamətdə yüksəliklərin arasında trostar çəkmişdi ki, bizim döyüş vertolyotları həmin ərazidə aşağı yüksəklikdə uçub manevrlər eləyib düşmənə zərbə endirə bilməsin. Bu bizim dronlarımız üçün də böyük problem yarada bilərdi. Döyüş ıı, aparatları üçün, vertolyotlar üçün və uxtaki təyyarələr üçün də böyük problem yarada bilərdi. Bir sözlə düşmən məs kəlbəcər istiqamətində də ağ adamlı olduğu kimi Elə müdafiə sistemləri qurmuşdu ki, hətta onları dəfələrlə, sən hər dəfə kəşfiyyat aparsaydın, çox çətinliklə atəş nöqtələrini tapa bilərdin. Dərhal düşmən həmin atəş nöqtələrinin yerini dəyişə bilərdi. Üstəgəl hava şəraiti, dəli məsələdir ki, burada indi bu təsvirlərdə Toğanada baxanda görülür ki, hava çox soyuqdur. Kəlbəcərdə qardı. Kəlbəcərdə artıq qardı və qar şəraitində orada döyüşmək Hələ nəzakətən orada tank, BMP çıxarda bilməcəydin. Arteriyanı ora yaxınlaşdırmaq həttən artıq çətin olacaqdı. Aviasiya belə məsafədə ki, çox çətin idi orada işləmək, çünki daim duman, aşağı yüksəklikdə olan buludlar dronlar üçün və aviasiya üçün çox güclü problemlər yaradacaqdı. Bir sözlə, biz bizim ali baş komandamızın belə addım atması bizi çox böyük problemlərdən qutardı. Döyüşəcəydik, alacaydık, amma nə qədər itki hesabına. Bax, bunun özü biz üçün çox böyük bir dərdi ola bilər. Əilə görə burada ıı, maraqlı məqamlara toxunduğun xüsusilə də ərazilərin reliyevinə görə Hı. Kəlbəcər ıı, bizim strateji əhə, cəhətdən ıı, çox üstünlüyə malik bir regionumuzdur, bir ərazimizdir və nəzərə alsaq ki, 1-ci Qarabağ müharibəsində də ıı, Kəlbəcərin itirilməsi, eyni zamanda yenidən alınması üçün ıı, keçirilən əməliyyatlar və orada itkilər də kifayət qədər idi. Sən özün də həmin döyüşlərdə iştirak eləmisən və bu sualı ona görə səninə ünvanlamaq istəyirəm və bu dəfəki 2-ci Qarabağ döyüşündə ıı, döyüş kənardan hə hər kəs bunu asan görsə bilər. Amma e, nəzərə alsaq ki, bu e, müharibədi və bununla e, zarafat eləmək mümkün deyil. Hər anın təhlükə, hər e, anın riskdir və bu istiqamətdə məs xüsusən Kəlbəcər istiqamətində döyüşlər baş verdiyi anda bizim itkilərimiz 1-ci e, Qarabağ müharibəsindəki qədər ola bilərdi mi? Yaxşı, ondan çox ola bilər. Daha çox bilmirəm niyə. 1-ci Qarabağ müharibəsində biz e, Kəlbəcər işğal olundandan sonra düzdür, orada döyüşürdü bizim briqadlarımız, amma dağ şəraitində hücum müdafiə olanlar arasındakı fərq nisbəti artıq 1.6-ya qalxır. Bəlkə də 1.8-ə. Əla xüsus ki, nəzərə alsaq ki, Kəlbəcər ümumiyyətlə çox unikal coğrafi ərazisi var. Hələ üstəgəl orada sən kiçik mina sahələri ilə belə bütün bir batalyonun qarşısını ala bilərsən. Və bu böyük bir bütün bir batalyonun hücuma keçməsini qarşısı alınırsa, nə qədər təsəvvür eləyək, arxadan gələn qüvvələr üçün böyük problem yaradır. Onlar açılışa bilmirlər. Onlar istiqamətlərini tutub müəyyən ərazilərə hücum elə bilmirlər. Təsəvvür edin ki, onda biz aylarla belə, həftələrlə belə Kəlbəcə istiqamətində bir addım irəli, iki addım geri taktikası ilə nəsə eləməyə çalışacaqdıq. Düzünə. Həm vaxt gedəcəkdi, həm də silah çox gedəcəkdi. İtkilərimiz artacaqdı. 1-ci Qarabağ müharibəsində bizim briqadalarımız Kəlbəcə istiqamətinə əks hücuma getməyə çalışmışdı. Onların hamısı internetdə var. Təbii. Və bizim briqadalarımızın nə boyda böyük problemlərlə rastlaşdığının şahidi idi. Orda bizim itkilərimiz çox oldu. Bəlkə də indiyə qədər birinci Qarabağ müharibəsindən həmin o dağların arasında bizim əskərlərimizin orada qalıblar. Çünki çox çətin ərazilərdir və orada kimsə dəriyə düşəndə, qarın altına qalanda onu tapmaq hətta artıq çətindir elemental fevral ayında mənim əlmi ayağımı məhz orada don vurub aparmışdı indiyə kimi altını çəkirəm və təəssüfələk əskərlərimiz də bu da problemlərlə rastlaşırdı. Söhbət təkcə isti paltardan istiyə meydan getmir. Adi bir cığırın kəsilməsi bir hərbi birləşmənin ümumiyyətlə arxa cəphə ilə əlaqəsinin olmaması deməkdir. Təbii, hərəkət traektoriyası Hərəkət tamamilə bilmirsən ki, nəyisə. Əgər yolun kəsildisə, yolu düşmən hardansa atış altında saxladı və ya uxta kəsə bildisə, sənin hansı bir batalyonu və ya uxta iki batalyonu irəldə qalıb nə edəcəyini belə bilməyə bilər. Bu çox böyük çətinlikdir və digər tərəfdən bax indi təsvirlərdən baxırıq ki, nə qədər bizim maşınlarımız gedir, gedir, gedir. Gör nə qədər biz ora qüvvə göndəririk. Hələ bu sakit dövrdə biz bu qədər qüvvə göndərməyirik. Təsəvvür elə orada hərbi əməliyyatlar olsaydı, bizim neçə batalyonumuz və yaxud brigadamız ora getməli, orada açılışmalı, orada müxtəlif fəaliyyət, müdafiə mövqeləri, möhkəmləndirmələr olan arxasıca növbəti hərbi birliklər gəlməli. Xüsusi təyinatlarımız nə dərəcədə böyük əziyyətlə hər bəlkə də metrə görə mübarizə aparmalı idi. Bunların hamısı çox çətindi. Hələ mən yenə deyirəm, minalanmış sahələr ağ şəraitində minan olması bu bu dəhşətdir. İlgar e, vətən müharibəsi sərafəsində istərsən istərmən olum, e, işğaldan azad olan ərazilərə e, kifayət qədər səfərlər eləyə bildik. E, Ağdam olsun, Füzuli olsun, Zəngilan olsun, Cəbrayıl olsun, Talışkənd olsun və e, bir məqam vardı. Düşmənin bir mif-i var idi. Hə. Bəbil Uhaniyan səddi deyilən bir sədd var idi. O sədd sanki keçilə bilməzdi kimi düşmən tərəfindən qələmə Hı -hı. verilirdi və e, Müzaffər Azərbaycan ordusu tərəfindən qısa bir zaman ərzində həmin səddlər darmadağın oldu. Mənim e, mən çox həyəflənirəm ki, mənim hərbi ütbə, rütbəm yoxdu. Mənim hərbi rütbəm olsaydı bu müharibə ilə bağlı mətnə otub dərhal elmiş yazardım. 1 saniyə belə gecikmədə. Aha. Çünki Azərbaycan ordusu Füzuli istiqamətindən tutmuş Kəlbəcər istiqamətinə qədər elə maraqlı addımlar atdı ki, Onları düzdür, yenə də hələ açmaq olmaz. <laughs> hələ də onlar sirr olar. Sirr olaraq qalır. Sirr <laughs> olaraq qalır, amma həqiqətən də düşmənin o Aqanyan səddi var idi. Etiraf eləmək lazımdır. Düzdür, Manojox xətti deyildi, Gindenburgun xətti deyildi. Düzdür, Fransanın Almaniyaya nə öz arasındakı çəkdik xətt deyildi bu. Bu, Fillandiya ilə Rusiya sess arasında olan o həmin o müdafiə xətti deyildi, amma çox güclü xətti idi. Etiraf eləmək lazımdır sadəcə olaraq onların o gücünə qarşı bizim hərbiçilərin, bizim generalitetin zabitlərinin ağlı öz effektini verdi. Onlar tamamilə başqa bir variantlardan istifadə edədilər və, və bu variant düzdür, II Dünya müharibəsində kiçik bir formada istifadə olunmuşdu. Amma bizim hərbiçilərimiz onu geniş bir formada istifadə edib düşməni ən yumşaq halda desək, çaşpaş saldılar ki, Azərbaycanın növbəti addımı görəsən nə ola bilər? Artıq onu belə fikirləşməyə macal tapmır. Hə, və şahmatda sən 5 7 10 12 gedişi bəlkə də fikirləşə bilirsə yaxşı şahmatçısansan. Amma Azərbaycan məhz bu döyüşdə o qədər variantları düşmənin qarşısına qoydu ki, düşmən artıq çaşdı qaldı, başa düşmür nə etsinki və Azərbaycan hansı variantdan istifadə edə bilər. Sağ göstərib sol vurmaq değildi. Sağı göstərirdi, amma fikirləşidin birdən başqa. Əksər hallarda sağdan da vurmaq hə, lazım idi. Birdən başı ilə vurar, birdən dirsəyi ilə vurar bəlkə ayağının barbağı ilə vurmaq istədi. O qədər çox variantlardan istifadə elədi ki, düşmən həqiqətən də başa düşmədinə başlayır. Amma yenə də deyirəm, bu iki istiqamət, Qəlbəcər və Ağdam istiqaməti bizim super bir e, hərbi-siyasi uğurumuz oldu. Bu o zaman variantdır. Ağdama edəm. bir neçə gün bundan öncə də getmişdilir və e, xüsusən də mən e, o təəssüratları səndən almaq istəyirəm. Çünki Ağdam artıq girişdən etibarən Ard-arda bir neçə onların e, səddləri var idi. Hı. Onların belə deyək müdafiə məntəqələri Hı. var idi. Orda yaratmışdılar ki, artıq bizim zirehli texnika belə oranın keçməkdə çox böyük çətinliklə məşğulaşır. Hətta ərazilərin böyük bir hissəsi, böyük deməyim, bir 90%-i minalı idi. Ümumiyyətlə minalı idi. Orda faizən e, niyə görə mən danışmaq istəyirəm? Hı. Biz maşınlarla gedəndə mən e, düzdür, bir az hile işlətdim orda. Mən bizim sürücüyə deyim ki, sən mümkün qədər 1-ci yox, 3-cü, 4-cü, 5-ci get və səndən irəli gələn maşınla sənin aranda daim minimum bir 25-30 metr məsafə olsun və bu məsafəni qoru. Əgər özü və bizi qorumaq istəyirsənsə. Bu düzdür. Mən bəlkə bizdən qabaqda gedən maşına qarşı çox pis addım atmışam, amma hər halda minə düşmək təhlükəsi insana özünü qoruma instinktindən də xəbər verir. Və biz həmin o istiqamətdə gedəndə artıq yolların kənarında belə minalanma işarələrini, hansılar artıq bizimkilər qoymuşlar və onda başa düşürdüm ki, asfaltdan hətta olub qalan asfaltdan da daha çox qruntu idi. Təkərlərin cığırından belə 10 santimetr kənara keçmək artıq partlayışla hə üzləşmək hə deməkdir. Real risk idi və hər dəf keçəndə artıq məmnun alamır sahəyə görə başa düşürdüm ki, bir 200 metrdən sonra onların ilk xəttini görməliyəm. Görürdüm. Torpaq balı, tanklara qarşı yağı, qazılmış dərin yarğan, eskartlar, kirpilər, tixanlı məftillər. Hər müdafiə hər elminə maliç Ə, bilən hər bir şəxs bütün bunların hamısından istifadə edib orada. 1-ci xətt. 2-ci xəttdə gedən ehtiyat yollar, onların da özünə atəş nöqtələri, bunkerləri, uzun müddətli atəş nöqtələri, 2-ci xəttdə yerdə həmin şey. 3, 4 bunu keçməyə alır. Yəni əgər ümumilikdə Kəlbəcərdə olmusan 1-ci Qarabağ döyüşlərinin ərafəsində və e, səncə əgər Döyüş davam elədirsə, yəni Ermənistan təslim olmazdsa, e, Kəlbəcərdə bizim əskərləri dırnaq arası Ermənlər hansı sürprizlər görə bilərdi və onlar daha çox bizim əskərlərimizi belə deyək, məhv etmək üçün hansı taktikadan istifadə edə bilərlər? Minalanmış sahələrmi, yoxsa e, başqa variantlardan? Əgər düşmən nöqtəyə nəzərən baxırıqsa, təbi ki, düşmən nöqtəyə nəzərən baxırıqsa, burada ən birincisi cığırların minalanması, istər piyada, istərsə də tank aləhinə qarşı sürprizlərin varlığı bu mütləqdir. Həmin o minalanmış ərazilərin atəş altında olmaması və birbaşa atəş altında olması ki, tutalım bir neçə nəfər azərbaycanlı minəyə düşdü və oranı təmizləmək istəyəcəklər, ona görə dərhal onları atəş altında saxlamalıyam. Minəmot e, minatan batareyaların varlığı və onların daim yerini dəyişmə imkanı. Artilleriyanın müəyyən istiqamətləri və yolları daim atəş altında saxlaması. Azərbaycan ordusunun arxa cəphəsinin daim artilleriya və qrad atəş altında saxlanılması sünü zaval dillərdə o daş uçqunlarının yaradılması. Havadan hava hücumunun e, müdafiə sistemlərinin çox yaxın ərazidən işləməsi ki, versal e, helikopterlər, təyyarələr, dronlar belə orada işləyə bilməsin. Tank əleyhinə idarəetmə komplekslərinin daim yolları nəzarətdə saxlaması və bu mənimsənə deyə biləcəyim ən kiçik bir hissədir. Amma şükür ki, bunlar olmadı. E, təbii, şükr etmək lazımdır və bunun üçün əsas bizim Ə, Azərbaycanın ordusuna təşəkkürlər düşür. Ali Başkomandanımıza təşəkkürlər Təbii. düşür çünki ə, bu az öncə də bizim ə, eyni zamanda sənin də dediyin kimi çox böyük hərbi siyasi uğur oldu ki, Hı -hı. məhz Azərbaycan dövlətində Azərbaycan Ali Başkomandanı, Azərbaycan əsgəri bunu bacardı və düşməni ağ bayraq qaldırmağa məcbur etdi. Ondan yaxşı heç nə yoxdur. Təbii ki, İlqar sağollaşacağıq, amma ə, yəqin ki, bizim ə, səninlə növbəti çəkilişlərimizlə işğaldan azad olunan ərazilərimizə olacaq kəlbəcərlərdə biz bir yerdə işləyəcəyik. Təbii Şuşada, Laçında və digər olmadığımız nöqtələrdə. Bizdən hələlik bu qədər. Siz isə realı izləməyə davam edin.